Bu Azərbaycan ümumiyyətcə bilmirəm dəlixanadır və burada həkim həkimin başçısı var, yoxsa həbsxanadır, xatadır, buranın rəisi və rəis müavini var. Kanal 10-ca müraciət edən vətəndaş Hüseyn Bakıxanov qeyd edir ki, o, Nəsimi rayon polis idarəsində qanunsuz olaraq saxlanılıb və hətta döyülüb. Şikayətçi deyir ki, onu şərləyərək 15 gün inzibati qaydada həbs ediblər. Başına gələnləri kanalımıza danışan Hüseyn Bakıxanov öldürüləcəyi ilə bağlı hədələndiyini qeyd edir. Ətraflı video sujetdə. Özünüzü təqdim edin. Adım Hüseyn, soyadım Bakıxanov. Şikayətiniz nə ilə əlaqədardır? Şikayətim ondan ibarətdir ki, mənə hədələyir hökumət dövlət işçiləri, yəni hökumət öz dediyinə görə ki, yuxarıdan da tapışırıq olub, necə olub, elə də olacaq. Mən 7 may 28-də Cəfər Cabarlıda intervyu verərkən, öz problemimi, sadəcə öz problemimi işıqlandırarkən ki, 26 apreldə, yəni bu ildə, polislər mənim maskasız olduğuma görə təhkir, intim xarakterli bir təhkir eləmişdilər və şikayətə baxmaq istəmirdilər. Yəni deyirdilər ki, şikayətə baxan yoxdur, get sabah gələrsən. Bununla bağlı 7 mayda mən intervyu verərkən məni saxladılar, yəni saxlamadılar, sadəcə olaraq köbutcasına maşının içinə gedib apardılar, attılar. Ondan sonra apardılar məni 21-ci nəsmi bölməsinə. Orada mənə işgəncələr verdilər, yəni döyürdülər, söyürdülər, təhkir edirdilər, biri boğurdu, obrisi, obrları vırırdı, qırağdan biri şvabranı atırdı ki, başından vır, nə bilim, belə olsun, helə olsun. Obrisi məsləhət verdi ki, ayaqların arasından vır, ginən tez yerə otursun. Yəni, mən bir dəfə cəhd etdim qaçmağa, təəssüflər olsun ki, İki qapı, məni bir otağa salmışdılar, orada işgəncə verdilər. Mən o qapıdan çıxa bildim, amma ikinci qapıya çatanda həm içərdə, həm bayır qapıdan 2-3 nəfər yenə çıxdı və məni itələdilər. Təzdən otağa saldılar və yenə işgəncələr başlandı. Təxmini hardası 7 nəfər adam idi, 6-7 nəfər adam idi. Kimin adları yadımda qalıb həm o prosesdə, həm məhkəmə prosesdə, necə ki, mənə təhdid edirlər ki, sən ya bu ölkədən çıxıb getməlisən, ya sən öləcəksən, ya öldürüləcəksən, ya da eləyəcək ki, özün-özü öldürəcəksən. Hətta mən məhkəmədə hakimə belə dedim ki, mənə belə bir, siz girməmişdən qabaq belə bir söhbət olub. Hakim bir reaksiya vermədi, yəni 15 sutka verdi mənə. 15 sutkada da yenə təhkirlər, təzik, işgəncə, hədəsi, yəni mən acılıq eləyirdim. Mənə rəis qayıtdı, qəbulundu, dedi ki, sən bitirməsən öz acılığını, sənə elə bir zülüm olunacaq ki, cəhənnəm olacaq sadəcə olaraq, yəni işgəncə deyirdi. Sonra məni cürəbəcür kameralar salırdılar, dəyişdirdilər kameraları və kameralarda narkomanlar və telefon oğruları, yəni özünüz bilirsiniz ki, dünyada ən necə yumuşaq deyim, son niskaprobni konçin adamlar, məsələn, narkomanların telefon oğrulardı. Hansılar ki, polislərlə, mən orada gördüm ki, polislərlə əl bir idi onlar. Yəni, o eyni suallar verirdilər, eyni provokasiyalar edirdilər ki, orada bir dava olsun, nəsə problem olsun və mənə işgəncə versinlər və mənim 15 sutkam artırılsın. Çünki hətta rəisin müavini, mən rəisin qəbuluna düşmək istəyəndə ki, biz mənə söz vermişdiniz ki, məndə problem olmayacaq, mən acılığı bitirsəm, hər şey yaxşı olacaq, amma rəis müavini buraxmadı məni rəisin yanına və hətta məni provokasiyada günahlandırdı ki, sən kimlərdir provokatorlar, sən kimlərdir provokasiya edənlər və ümumiyyətcə orada belə bir abuhava, bütün bu sistemdə belə bir abuhava eləmişlər ki, məni kimlər təhlükə gəldi, mənə erməni deyirdilər, mənə erməni düşmən deyirdilər, çevriliş eləmək istəyirsən. Halbuki mən Bakıxanov nəslindənəm, Bakıxanova abidə qoyublar. Yəni bu hökumət, bu dövlət
Bunların prezidenti və bunların vice prezidenti abidə qoyub Bakıxanova. Küçə adı Bakıxanov qoyub, pəsoluk adı Bakıxanov qoyub, Bakıxanov adına zavod çörəyə qoyub. Amma necə olur ki, mən erməniyəm, mən düşmənəm. Çünki mənim başıma gələn problemi sadəcə onu demək istəyirdim. Mən heç kəs eşitmirdi. Belə də oldu ki, intervyu verəsi oldum. Yəni mənim kimin adları yadımda qalıb, ümumi həm Binəqədi sutqalığında rəisdir, rəis müavinidir, rejim rəisi Eylurdur, hansı ki mənə dedi ki, kişi sən deyir, başlı aclığa gör necə işgəncələr verərik. Yəni, rəis belə deyir, bu belə deyir. Ondan əlavə, görürdülər ki, heç bir partiyaya üzvü deyiləm və bu, niyə görə mən deyirəm, bunların yaxınları, hətta qolumları var idi narkomanların arasında, kameraların içərisində. Çünki orada eyni suallar, eyni provokasiyalar olurdular. Mən onca başa düşdüm ki, məsəl üçün Azər, Kamran, Fərid və onların yanında iki nəfər işçilər vardı ki, onlar təhqir edirdilər və o həmin Azərin kamerada rahib adında qohumu var idi. O gedib nəsə demişdi, ondan sonra məni rejin otağı qandallı salmışdı. Gecə saat 11-ə kimi həmin havasız qapalı yerdə mən rejin otağda oldum. Əli qandallı, sonra gəlib məni oradan çıxardanda dedilər ki, skoraya zəng vurmuşdular, skoranı ama atmena elədilər. Dedilər ki, deyin gəlməsin skora, sadəcə olub yuxuludur bu. Amma halım pis idi, 5 sutka acılıq aksiyası eləmişdim. Yəni, mənə hətta indiyənə kimi telefonuma zənglər gəlir, naməlum nömrələrdən, bilmirəm kimlərdir, götürmürəm o telefonu. Sonra Nəsimi polisində kimlərin adları yadımda qaldı? Rasim, Rüstəm, Anar, Asim, Orxan, Elşən, Murad, Xəyyam və onlara başçılıq eləyən, işgəncəyə başçılıq eləyən bir nəfər var idi. Onlar dedilər ki, rəis müraciət edirdilər, amma sonra dedilər ki, buranın işçisi deyil, idarənin işçisidir. Hansı idarənin işçisi bilmirəm. Mənim istəyim odur ki, mənə bu Azərbaycan ümumiyyətcə bilmirəm dəlixanadır və burada həkimin başçısı var, yoxsa həbsxanadır, xatadır, buranın rəisi və rəis müavini var. Kimdirsə, rəhbər kimdirsə, mən istəyirəm ki, necə mənə dedilər, ya bu ölkədən çıxıb getməlisən, ya öləcəksən, öldürüləcəksən, özün özü öldürəcəksən. Mən yəni buna əminəm ki, bu eləyəcəklər, əgər mənə buraxmasalar bu ölkədən. Yəni mənim istəyim odur ki, mən və mənim ailə üzvlərimdə deyirəm, çünki mən hər şey gözləyirəm bunlardan. Bu hökumət, dövlət əgər mənə qarşı bunu eləyibsə, ailə üzvlərimə də eləyər. Ona görə də məni buraxsınlar ailə üzvlərimdən bir yerdə, mən bu ölkədən çıxıb gedim, biz çıxaq gedək və salam. Əks halda burada məni öldürəcəklər ya da eləyəcəklər ki, özüm öldürəcəm. Yəni bunu açıq mənə deyiblər. Bu dərəcədə açıq danışırdılar ki, mən deyəndə qanun hamıya bir deyilmi? Dedilər, özünüzü bir qoymayın, siz başqa, nə bilim, biz başqa, siz maska taxmalısınız, biz taxmaya edə bilərik. Yəni, həqiqədən də maskasız idilər, amma mənə deyirdilər ki, maska tax. Sadəcə olaraq oyun oynayırlar. Gülürdülər, məzələnirdilər, mənim halsız qanlı vəziyyətdə olmağım, pis vəziyyətdə olmağım onları əyləndirirdi. Ailə üzvlərimə müraciətim və hamıya müraciətim. Mən ölsəm burada, mən burada bastırılmayım. Harda olur olsun, mən başqa ölkədə bastırılım. Ermənistan olsa, mən orada bastırılmaq istəyirəm. Burada bastırılmaq istəmirəm. Çünki mən burada sadə intervyuya görə mənə düşmən elədilər, düşmən çıxartdılar. Əsirliyi də saxladılar, işgəncələr verdilər, təhqirlər elədilər. Və bu qədər. Yəni, Avropa məhkəməsinə də kimisə verə bilərsə, bu hökuməti versin. Çünki mən burada bundan sonra yaşaya bilmirəm, yaşaya da bilmərəm artıq. Yəni, mən evdən bayara belə çıxa bilmirəm. Bu gedir. Mənim istəyim. 7 may 28-də Cəfər Cabarlıda intervyu verərkən məni polislər zorla apardı Nəsimi bölməsinə. Orada mənə işgəncə veriblər və qan içindədir paltarım. O vaxtdan qan içindədir. İstər üstü, istər altı.